Azizan mən kimin ki vardı Hüseyin sən cahandam olasın. Kimin ki vardı Hüseyin sən cahandam olasın. Xoşal saadetinə çox gözəldi sodasın. Azizan mən aşıqan Mavla yıxıbdı kim özünü dərgəhi Hüseynə yəqin. Bilir ki var nə qədər həşrədə məzayasin. Xiyalı rahat ilən gəssə də gedər qəbrə əlində vardı nə üçün zadə rahə uqbasin. Hüseynçilik Beşere izzetu şeref getireydu. Budur Hüseyin çili gün arifane menasi. Hüseyin'e noşar olan aleme Süleyman'ın din. Kimin var on kimi dünyada azizler mir olsun. Hüseyin'e noşar olan bilse öz məqamına gəlir. Behiştüdür ona vallahi bu eşq zibasın. Hüseyin'e noşar olan oxşadar özün ağama. Görər həqiqət dünyada çəşmə binasın. Mürid olan ağama zalimə baş əndirməz. Mahalüdür ona qəlbində xofum pərvasın. Ne zulme der birine, ne kabul eder zulmi. Hemişe düzdü tevella ile azizler, aşıklar teberrasin. Bu noker olmağa olmak versem sarir. Saltanata başıma gelse becaldı cehennem izasin. Olar ki dirhəm dinara satdılar özünüm. Yəqin nə ahirəti var, nə də bu dünyası. Necə ki xulini yoldan çıxardı, bərq tələm. Necə ki xulini yoldan çıxadı bərq tələm. Olubdu pulu tələnin əsir o şeydası. Əhsən ay Fərhadi fikri elə ki qətlə yetib Kərbəlada yalquz imam. Cəfava zülm elə doğrandı yeksər əzası. Yaralı başını xuli gətirdi nimeyi şəm. Qoyub tənur əcəb qəmlidir, əziz mən qəzayasın. Səmadən huru mələk, foc əndirəm. Tənurdan ucalıb Arşacak tecellası. Balanı görmeyecek hatır behişli terk eledi. Ananın eşkine bak yoktu müslühem tas. Müddede Zehra'nın özü ay.
gecə xanıma məxsusdur. Bu gecə xanıma zəhrəyə. 10 gecə bir tərəfə, bu gecə bir tərəfə. Bilmiyəm ki, mərizim var. Nə dərdimi bu gecə xanımdan alın. Ay dərdi məndilər hacəti olanlar. Balamı görməyə xatir beşi tərk elədi. Ananın eşkinə bax, yox demiş ruhəm tası. Sinan qabırqasına qoydu bir əlim forəm. Tənur xirya bir bak gəlibdi zəhrası. Ya Hüseyin. Təmasu dua, nalıyor gizlətmə. Ay dərdi məndilər, şəbisən də əyləşən nənələr. Sən də səzül göz, xanım zərazəsinə. Baxım nə gördü Hüseynin kəsic yaralı başın. Görən kimi o başı titrədi, sərapası. Dedi oğul nənövəm, aç o qan dolan gözüvi. Nənönün axır oğuldan, olar tamən nasibə. Eyvay Zəhra. Yaman günümdü məni. Yaman günümdü məni binəvanı bir dindir. Yox indi Fatımənin bu qəmə şəkibası. Bala yatardın hər gecə nazı ilə sinəm üstündə. Olub düşürlər Hüseyn başımı təqası. Ya Hüseyn. Evin abad, ay əziz olasan cavab. Ver mənə oğlum çətin zamanimdir. O qan dolan gözün açdı, şəhid balası. Dilə gəlib dedi, xoş gəlmişsən yaralı nənə. Nə qədər gör başımı var cahanda qovqası. Dedi oğul, dilüvə qəddi xəmnən ön qurban. Oludu Fatımə hər mühnətün mühəyyası. Dedi oğul nə gəlib bəs əli yaş var. Sən ay eyvay. Bəh bəh evinə bax Xudaya qəbul elə. İnşallah hərəmdə ağlaşam. Dedi oğul gəlib. Bəs Əli Əkbər və hayanda dur de görüm Leylinin dilarası. Dedi nənə balamı doğrayıb küfəlilər. Cəfa ilə boyanıb qana çəşmiş əlazi. Cənazəsin yıxıb axir, cənazəsin yıxıb axir. Əbadə gətdim onun, düşübdü çöllərə o Yusufun Züleyxası. Bəh, bəh, bəh. Kasım'ın toyun oldu, hayanda kaldı onun nav arusu zibası. Dedi nene haber alma, hanası kan oldu. Buyur ey her gözü içi imami, Hasan'ın o yetim balası Kasım ağlıya. Onun on dene Hasan'a nami emeline yazacaklar iltiması dua. Böyle yalvar ey ya zalim. Toy libasin soymuşam. Gel gel kenara. Mən canına doymuşam. Bax bir cəllərimə qandan hana qoymuşam. Qoy amım gəlsin ayək. İstəyən bu gecə İmam Həsən də razı ola deyər də bilməsin ya balamdan oxumadına. Ey kərim qızəl qayandı, toylu başım əlvandı. Yallah xəncər və verməkdə barmaqları qovrandı. Heç cənazədə İmam Hüseyn, ağa gəldi Qasim sorağı ilə. Hələ rəmək var idi, əm ölməmişəm. Allahu Əkbər. Elə ki, çıxdı təllin üstünə, cənazəni getdi, qoydu Əli Əkbər cənazəsinin yanına. Buydu xanımlar, kənizlər, gəlin oxşayın Hüseyin ağlasın.
Qara bəxri gətirirlər Qasım cənazəsinə. Dedi, görəcini təzə gəlin necə oxşay. Ey susuyur can verən, toy günümdə ölən, qəlbin aşadəm oğlu, tazə damadəm oğlu. Toy əsasın hani, qeydiyə kənara, toy libasın hani. Ey vay gəl.